Allah-u Rəhman-u Rəhim. Bu yaxın günlərdə bir həddən artıq çox hörmət bəslədiyim, həddən artıq əziz bir dostum olan şəxslə söhbət edirdim. O mənə bir məsələ haqqında danışdı. Buyurdu ki: "Hacı, siz heç qəbristanlıqda başdaşlarına nəzər edibsinizmi?" Soruşdum ki, "İtmişəm." Dedim: "Orda bir şey görürsünüz mü?" Dedim: "Xeyr, görməmişəm." Dedi: "Başdaşına nəzər edərsiz Qafqazstan nahiyəda. Orda başdaşının üzərində adı, atasının adı, bir də soy adı yazılır. Altda isə anadan olduğu tarix, ortada kiçik bir xətt, sonra isə dünyadan köçdüyü tarix yazılır." Və mənə buyurdu: Mən başdaşlarına nəzər etdim. 20 yaşında dünyadan köçən də, 80 yaşında dünyada köçən də. Anadan olduğu ilə öldüyü tarixin arasında kiçik bir xətt var. Demək insanın ömrü istər 100 il, istər 20 il yaşa bu kiçik xəttdən ibarətmiş.